mən rəssam olsaydım ad susuzları, bari rəsimlərdə yad eləyərdim. Kimsəsiz uşağın göz yaşın silib, qəlbini ovudub şad eləyərdim. Mən rəssam olsaydım o qanlı yerə, Kərbala çölünə bulaq çəkərdim. Bəlkə də təsəllim olacaq deyə, hər kəs o suya qonaq edərdim. Mən rəssam olsaydım ata-anamın, saçının ağ telin qara çəkərdim. Onları almağa gələn əcəlin, əllərin bağlayıb dara çəkərdim. Mən rəssam olsaydım öz əsərimdə, dünyanı zülümsüz təsvir edərdim. Hər kəsi mehriban, hər kəsi xoşbəxt, insanı ölümsüz təsvir edərdim.